Salam əziz dostlar, bugünkü bizim bu videomuz informasiya baxımlı bir videodur. Burada biz nədən danışacaq? Biz burada yarım keçirici diodlardan, Azərbaycanca belə deyək buna, yarım keçirici vintillərdən. Yarım keçirici vintillər nədir? Yarım keçirici vintillər dəyişən cərəyanı düzləndirilməyib, sabit cərəyana keçirmək üçündür. Yəni ki, bu istehsalatda və yaxud da ki, televizorda, radiotexnikada əsas bir şeylərdən biridir. Dəyişən cərəyanı sabit cərəyana çevirmək üçün boylab televizorlarda, kompüterlərdə o dəyişən cərəyan girir, input, output, yəni sabit cərəyanın köməyi ilə bu mexanizmlər işləyir. Sadə bir şey götürək, yəni metropolitendə ən çox belə götürək, dəyişən cərəyan düzləndirmək üçün yarım keçirici vintillərdən, diodlardan istifadə olunur. Burada biz sizə göstərdiyimiz kimi göründüyü kimi bu yarım keçirici diodlardır, yəni növbə-növ. Bunlar nəylərinə görə bir-birlərinə fərqlənirlər, gərginliklərinə və amperajlarına görə. Burada gördüyümüz bu diod, yarım keçirici diod 1000 volt 50 amperdir. Bu, misal üçün, 220 volt 5 amperdir. Burada gördüyümüz yarım keçirici diodlar, yəni burada diodlu MOSFET yığmışam. Praktiki olaraq onu mən sizə göstərəcəm. Bunlar isə belə götürək 1000 volt 10 amperli yarım keçirici diodlardır. Diodun deməli işarəsi belə yazılır. Yəni sxemlərdə belədir deməli. Üz bıçaq kimi işarə. Bunun keçirici diodudur. Götürək. Bunun yarım keçirici diodu. Bu, bunun müsbət qütbü. Bu, bunun mənfi qütbü. Müsbət qütb gedir anod. Anod. Yəni, bizdə fizikada olduğu kimi. Bura gedir katod. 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 Bu, bu P tip, bu N tip. Bu, fiziki bunun işarəsidir. Burada biz gördüyümüz kimi, yəni ki, bu yarım keçirici diodlarda baxa bilərsiniz burada, yəni ki, bir işarəsini çəkim, onu bir sıxayım fasonunda. Baxa bilərsiniz. Qarantı olur, yəni bu qara gəlir, baş tərəfi ağ. Bu, bunun müsbət tərəfi, bu, bunun mənfi tərəfi. Gördüyümüz kimi. Anod, katod olsun. Deməli, bu ən çox dəyişən cərəyan bir fazalarda, üç fazalarda dəyişən cərəyanı, sabit cərəyanı çevirmək üçün istifadə olunur. Bir fazalı sistemlərdə körpü diodlardan istifadə olunur. Körpü diodlar nədir? 4 dənə belə diodu bir-birinə bağlayaraq, yəni sxemə uyğun bağlayaraq, mən sxemdə bunu çəkəcəm, mən sizə göstərəcəm, nol faza isim belə götürək. Gördüyünüz kimi bu diodlarımızdır. Bu bizim diodlardır. Diodlarımızdır bizim. Bu da səliqəsiz çıxır. Sxemdir. Yəni buradan mənfi qut, buradan müsbət. Bunu isə biz dəyişən cərəyan az testlərdə olduğu kimi az nol faza. Fazanı biz L hərfi ilə də işarə edirik burada. Yəni, bunu praktiki olaraq bunu göstərəcəm. Burada sabit cərəyan alırıq. Yəni, bu diodların bir mənfi cəhəti budur ki, bunlarda stabilizasiya, yəni ki, gərginlik artarsa, azalarsa, bunlarda bu olmadığı üçün buna biz kondensator stabilizasiya etmək üçün kondensatordan istifadə edirik. Yəni, diodumuzdan sonra həmişə kondensator və yaxud da müqavimət, buna müqavimət stabilizasiya üçün müqavimət qoyulur ki, gərginlik qalxanda və ya düşəndə bu, bunu stabilizasiya etsin. Biz indi burada bunun 3 fazalı, 3 səkli boğduq körpü diodu da sxemin sizin çəkin. Bu, 0 faza üçün oldu. Körpü sxemi isə belədir. 6 diodan, 6 yarım keçirici diodan istifadə olunur. Yəni, bu 300 volt üçün bunları yüksək gərginlikli diodlardan, yüksək amperli diodlardan istifadə olunur. Yəni, biz yarım körpü diodlar özləri də hazır bir vəziyyətdə satılır. Yəni, misal üçün, belə bir şey göstərə bilərəm sizə. Balaca bir sxemdir. Relə sistemidir. Görür, bu körpü dioddur. Körpü dioddur. Bu körpü diodun iki ayağı deməli, dəyişən cərəyan. Buradan isə
Bu 2 4 ayaqlı bir şeydir. Burada isə bu müsbət mənfi. Ondan sonra stabilizasiya üçün də bir kondensator qoymuşam. Bunlar yəni hazır bir vəziyyətdə də saxlayır. 4 dənə kondensator, 4 dənə yarım keçirici dioddan da biz bunu yığa bilərik. Onda böyük belə götürək 380 voltlu və ya yüksək voltlu dəyişən cərəyan düzləndirmək üçün sabit cərəyan almaq istəyiriksə, 3 fazada 6 yarım keçirici dioddan istifadə edirik. Biz bu şəkildə gördüyümüz kimi sxemini çəkirəm bunu. Belə götürək. Bizim diodlar belə sxemə uyğun bunu yığmaq lazımdır. Yəni bu L1 birinci faza, L2 ikinci faza, L3 üçüncü faza. Yəni bunu 380 voltu nəzərdə tutmuşam. Buradan isə mənfi qüt, buradan isə müsbət qüt axacaq duruşum. Bu bizə indi lazım deyil, bizə indi praktiki olaraq mən sizinlə körpü diodum, sxemini hazır yığmışam, indi onu sizə göstərəcəm. Ondan necə sabit cərəyan alınır, biz buna baxacaq. Buna baxacaq. Acizə bir sizə misal gətirim. Bu, yəni ki, boy bir maşında dinamonun nalıdır. Dinamo nədir? Dinamo maşına gərginlik verir. Yəni ki, buradan dinamodan dəyişən cərəyan çıxır və bu nalın köməyi ilə, diodlu mosların köməyi ilə sabit cərəyan biz əldə edirik və sabit cərəyandakı maşın enerjilənir. Yəni, maşında bir primer olaraq bunu mən sizə göstərim. Burada prosto bu diodların birində problem olduğu üçün, yəni bu xarab olmuş, istifadədən çıxmış bir şeydir. Yəni burada yəni görürsüz diodlardır. Dəyişən cərəyanı sabit cərəyana keçirmək üçün, yəni ki bu dinamoların boyusunda bunun içində maşınlarda olur. Biz yarım keçirici diodları necə yoxlayırıq? Yarım keçirici diodların işarəsi bu testerlərdə olduğu kimi mən sizə bir axı çəkim göstərdim. Burada göstərdiyim kimi, yəni bunu qoyuruq bura, yarım keçirici dioda. Gördüyümüz kimi diodun işarəsidir bu. Gördüyümüz kimi diodun işarəsidir. Və burada, belə götürək, bu görsənsin deyə, bu tərəfin açar bunu. Bunları biz necə yoxlayırıq? Diodları işləyib işləməməyin biz necə kontrol edirik? Götürdük bunu, dioddur. Gördüyüz. Bunu bir qütbü göstərdi. İkinci qütbü nədir? Noldur. Ol. Yəni ki, göstərmədi. Bu yarım keçirici dioddur yəni. Bunları diodları biz belə yoxlayırıq. Diodları belə yoxlayırıq. Gördüyünüz kimi bir tərəfi göstərir, bir tərəfini isə göstərməyəcək bunu. Gördüyünüz kimi düz göstərir. Göstərək onu primer olaraq. Hani gördüyünüz kimi bu qarəsidir. Gördünüz, bir tərəf keçir, bir tərəfi keçmir. Yəni ki, xarab olmuş, belə götürək, işləməyən diodlar, yəni ki, bunun iki tərəfi də istifadə işləmirsə, bu iki tərəfdən də göstərir. Belə tutsuz, iki tərəf işləyə vəziyyətdə olan diodlar, yəni bu cür, yəni ki, olur. Və yaxud da ki, bunu az göstərirsə, misal üçün, bu diod, sıradan, birazcə sıradan çıxıb deyə görürsün, bunu qalın azdır. Onda buna baxanda isə, buna baxaq. Gördünüz? Yəni, çoxdur 500-ə qədər, yəni belə qalxır uşun, belə 220-lik diodlar. Yəni, bu, əgər işləmirsə, yəni bu yanıbsa, içindən əzə qırığı varsa, belə götürək, bu iki tərəfdən də səs siqnalını göstərək, karotki zamkaniya var burada, yəni qısa qapanma var bunun içərisində və yaxud da onu da göstərməsi bu iki tərəfdə belə qoyduqda, bunu iki tərəfdən də göstərir, yəni ki, gördüyümüz kimi bir tərəfli diod iki tərəfində də yaxud da heç nə testerdə göstərmir. Bu diodun testerdə yoxlamağımız, yoxlamaq üçün qaydamızdır. Biz burada, yəni dəyişən və sabit cərəyan haqqında ətraflı biz sizinlə danışacağıq. Dəyişən cərəyan testerlərdə AC kimi göstərilir. Sabit cərəyan isə DC, yəni belə götürək, belə göstərilir. Bizdə nə transformator, bu dəyişən cərəyandır, 220-lik transformator, bu 19 volt çıxır bundan. Yəni, biz bunu yoxlayaq testerdə, görək burada sabit cərəyana nə deməkdir. Keçirdik, dəyişən cərəyandadır bu dəqiqə, ACD. Baxdığımız kimi, buradan bizə 19 volt çıxacaq.
18-19 volt. Gördüyümüz kimi dəyişən cərəyan bundan 220-19 volt çıxır. Amma biz bunu sabit cərəyana keçirsək, görəcəyik ki, heç bir şey göstərmir. Və biz bu sabit cərəyanı almaq üçün yarım keçirici diodlardan istifadə etməliyik. Biz buna bir dənə vintil deyən yarım keçirici diod da qoşa bilərik, yəni bunu biz sabit cərəyan ala bilərik. Ancaq burada biz bunu belə almaq üçün belə götürək, yəni buna bir dənə diod bağladım. Buna bir diod bağladım. Burada gördüyünüz kimi belə götürək. Buna deyirlər, demək, kəsik-kəsik döyünən cərəyan alınır. Kəsik-kəsik döyünən cərəyan alınır. Bu tam sabit cərəyan, bunu yenə almaq olmur. Ona görə də yarım keçirici körpü diodlardan istifadə olunur. Gördüyünüz kimi bu kəsik-kəsik döyünən cərəyan alınır, yəni bir vintilin köməyi ilə. Biz indi buna körpü diod qoşaq və burada sizə ilə ona baxaq. Burada sizə göstərdiyim kimi, deməli, burada mən hazır yığmışam, yəni ki, bu sxemə uyğun, 4 yarım keçirici dioddan, 4 yarım keçirici dioddan bu sxemi yığmışam burada. Sadə bir şeydir, yəni ki, diodları gördüyünüz kimi ardıcılıqla birləşdiririk və buradan bu uyğun, bunları dəyişən cərəyana biz bağlayaq indi. Dəyişən cərəyana bağlayaq. Və bizim diodların o tərəfində isə sabit cərəyanı biz alacaq. Gördüyünüz kimi transformatorumuz da işə düşdü. Və burada mən bu müsbət qutb, bu mənfi qutb seçmişəm. Bu sxemə uyğun bunu yığmışam. Bunu biz yoxlayaq. Mən sizə bunu testləri göstərəcəm. Bir dəqiqə. Bağlayayım ki, siz bunu görə bilərsiniz. Gördüyünüz kimi sabit cərəyanı aldıq biz. Sabit cərəyanı ala bildik. Gördünüz, 25 voltajı bizə göstərdi. Yəni, bu sxemə uyğun 4 diodun köməyi ilə körpü sistemi yaradaraq biz sabit cərəyan sistemi aldırırıq. Və buna biz belə götürək, stabilizasiya rejimi olaraq, mən sizinlə kondensatorlar haqqında danışacam. Bu, biz kondensatorda qoya bilərik ki, bu gərginlik artanda və yaxud azalanda bu kondensatorun köməyi ilə bu stabilizasiya etsin onu. Bu, misal, 25 voltaj almışıqsa, biz ona uyğun, 35 voltlu kondensatordan istifadə edərək və yaxud da buna müqavimət qoya bilərik ki, gərginlik azalanda və çoxalanda stabilizasiya rolun oynasın. Deməli, dostlarımız, bugünkü bu videoya görə bugünkü videomuzda bu qədər. Yəqin ki, sizə az da olsa bu yarım keçirici diodlar haqqında nəyisə məlumat verdim. Yəni, bir şey yadda saxlamaq lazımdır ki, yarım keçirici diod fizikada da olduğu kimi, dəyişən cərəyanı düzləndirmək üçün olan bir sistemdir, bir qurğudur. Hələlik gələn görüşlərimizə qədər dostlar. Sağ olun.